Salam hörmətli tamaşaçılar, Azərbaycan televiziyasının efirində Hədəf Analitik İnformasiya proqramına baxırsınız. Beynəlxalq münasibətlərlə məşğul olan mütəxəssislər çox gözəl bilirlər ki, beynəlxalq münasibətlərdə adətən qardaşlıq terminindən istifadə olunmur. Yəni, söhbət dövlətlərarası əlaqələrdən gedir. Lakin Azərbaycan Respublikası, Pakistan İslam Respublikası və Türkiyə Respublikasının münasibətlərindən danışılanda bu termin mütləq istifadə olunur bütün səviyyələrdə. Əlbəttə ki, bugün yenidən biz Pakistan, Azərbaycan və Türkiyə münasibətlərini ətraflı şəkildə studiyamızda müzakirə edəcəyik. Əlbəttə ki, qonaqlarımızın iştirakı ilə. Bilirik ki, bu günlərdə İslamabadda hər üç ölkənin xarici siyasət idarələri rəhbərlərinin görüşü keçirilib və İslamabad bəyannaməsi qəbul olunub. Bu sənədin əhəmiyyəti bütövlükdə regional proseslərə bu ölkələrin münasibətlərinin necə təsir etməsi məsələləri üzərində ətraflı şəkildə müzakirələrimiz olacaq. Beləliklə, qonaqlarımızı sizə təqdim edərək proqramımıza başlamaq istərdim. İslamabaddan proqramımızın qonağı hörmətli Sərdar Ayaz Sadiqdir. Mən istəyirəm indi onu proqramımızdan salamlayım, studiyamızdan salamlayım. Mr. President, thank you very much for your taking part. Cənab Sədir, proqramımızda iştirak etdiyiniz üçün təşəkkür edirəm. And I would like to introduce you Mr. Sinan Oğan. Cənab Sinan Oğanı sizə təqdim etmək istərdim. O, Türkiyə parlamentinin sabiq üzvüdür. Hazırda o, Türkiyə Strateji Araşdırmalar Mərkəzinin rəhbəridir. Və cənab Sinan Oğan, Türkiyə Strateji Araşdırmalar Mərkəzinin rəhbəri. Sinan bəy, mən istərdim, yəqin Sərdar bəyi tanıyırsınız, amma yenə də sizə onu təqdim etmək istəyirəm. Sərdar Ayaz Sadiq, Pakistan parlamentinin keçmiş sədri, hazırda Pakistan parlamentinin üzvüdür. Mən sizin icazənizlə ilk növbədə cənab Sərdar Ayaz Sadiqə sual ünvanlamaq istərdim. Mr. President, so I would like to have... Proqramın əvvəlində qardaşlıq ifadəsini işlətdim. Bildiyimiz kimi, bu ifadə ölkələr arası, o cümlədən də beynəlxalq diplomatik əməkdaşlıqda çox işlədilmir. It is not normal to use this term for the international diplomatic cooperation among the countries. Lakin burada biz üç ölkə, Azərbaycan, Pakistan və Türkiyə arasındakı qardaşlıq münasibətlərindən danışırıq. Pakistan and Turkey. So it is normal because we are really the brotherly countries. And as we know in Islamabad, bu çox normaldır. Çünki biz həqiqətən də qardaş ölkələrik. Bildiyimiz kimi İslamabadda üç ölkənin xarici işlər nazirləri arasında üçtərəfli görüş keçirildi. Görüşün yekununda isə İslamabad bəyannaməsi qəbul edildi. Bu sənədlə bağlı sizin fikirlərinizi bilmək istərdim. Bu sənədin üçtərəfli əməkdaşlığın inkişafı və region üçün əhəmiyyəti nədən ibarətdir? Müsahibə üçün mən təşəkkür edirəm. Türkiyə parlamentinin sabiq üzvü, qardaşımı salamlamaq istərdim. Mən spiker olanda Türkiyəyə səfərlər edirdim. Hətta ondan sonra da, 2018-ci ilin dekabrında da mən Türkiyə parlamentinin spikeri tərəfindən xüsusi olaraq dəvət edilirdim. Çünki Pakistan Milli Assambleyasının spikeri kimi mənim səlahiyyət müddətim 2018-ci ilin iyununda başa çatmışdı. Hazırda mən Milli Assambleyanın üzvüyəm. Buna baxmayaraq, mən 2018-ci ilin dekabrında dəvət edilmişdim. 2019-cu ilin dekabrında da dəvət edilmişdim. Lakin COVID-19 səbəbindən bu il mənə dəvət gəlmədi. İcazə verin, baş verməkdə olan bu yeni məsələ barədə məlumat verim. Şübhəsiz ki, bizim Türkiyə ilə, eləcə də Azərbaycanla qardaşlıq münasibətlərimiz mövcuddur. Lakin bu münasibətlər getdikcə daha da möhkəmlənəcək. Çünki hazırda bizim mövqeyimiz çox aydındır. Bu sizə Azərbaycan və Türkiyə xalqlarına da məlumdur. Azərbaycan və Türkiyə ilə olan münasibətlərimizə görə biz Ermənistanı tanımamışıq.
və müharibə ilə əlaqədar Ermənistanla heç bir diplomatik əlaqəmiz yoxdur. Beləliklə, hətta biz ora səfər də etmirik. Bir-birimizdən uzaqda yerləşməyimizə, aramızdakı məsafənin çox olmasına, qonşu və həmsədr ölkələr olmağımıza baxmayaraq, bizim bu istiqamətdə mövqeyimiz bəllidir. Şimali Kipr məsələsində də bu belədir. Məsələ başlanan andan biz Türkiyənin yanında yer almışıq və problem öz həllini tapana qədər də biz belə də davam edəcəyik. Lakin zaman keçir. Allah çox mərhəmətlidir. Dağlıq Qarabağ münaqişəsi həll olundu. Bu üçtərəfli razılaşma və münasibətlər mütləq şəkildə bizim iqtisadiyyat, turizm və digər sektorlarda əməkdaşlığımızı inkişaf etdirəcək. Türkiyə ilə şübhəsiz ki, bizim münasibətlərimiz hətta qardaşlıqdan irəlidir və bu, əsasən yaxşı vaxtlardan çox pis vaxtlarda gücləndirilir. Most of all, we are friends of bad times more than good times. Türkiyədə nəsə baş verəndə Pakistanda hamı Türkiyənin yanında olur. Lakin bu üçtərəfli razılaşma bizim əlaqələrimizi daha da güclü bağlarla bir-birinə bağlayacaq. Bütün sektorlarda, istər iqtisadi, istər turizm, istərsə də kommersiya. Beləliklə, biz hazırda baxış bucağımızı daha da genişləndirməliyik. Biz daha münasib şərtlər barədə düşünməli, əməkdaşlıq üçün daha çox resurslar axtarışında olmalıyıq. Beləliklə, bu, məni çox sevindirən yeni başlanğıcdır. Bildiyiniz kimi, mən Pakistan parlamentində Ermənistanın Azərbaycana qarşı təcavüzünü pisləyən və Dağlıq Qarabağla bağlı Azərbaycanın mövqeyini müdafiə edən qətnaməni təklif etməkdən böyük şərəf duyuram. Bu qətnamə yekdilliklə qəbul edilmişdi. Əslində, bu hökumətin işi idi. Lakin mən bu qərarın qəbul edilməsi üçün hökuməti gözləmək istəmədim. Ona görə də təşəbbüsü öz əlimə aldım. Spiker mənim bu addımımdan təəccübləndi. Şükürlər olsun ki, sənəd yekdilliklə qəbul edildi. Yəni, fərd olaraq, əgər biz parlament üzvləri və cəmiyyətin üzvləri kimi mövcud boşluqları doldurmaq və münasibətlərimizi gücləndirmək istiqamətində öz səylərimizi ortaya qoysaq, irəliləyişə nail olmaq olar. Düşünürəm ki, yalnız bu yolla münasibətlərimizi daha da inkişaf etdirə bilərik. Təkcə münasibətlərimizi təkmilləşdirmək yox, həm də aramızdakı bağlar o qədər güclü olmalıdır ki, hər zaman biz bir-birimizin yanında ola bilək. Mən bununla fəxr edir və şərəf duyuram. Cənab Sədr, nəticə etibarilə biz yeni beynəlxalq əməkdaşlıq platformasının yarandığını deyə bilərik. Bu barədə nə düşünürsünüz? Zənnimcə bu vacib məsələdir. Çünki bir zamanlar bizim Pakistan, İran və Türkiyə arasında LCD kimi tanınan razılaşmamız mövcuddur. Gömrük rüsumlarının dərəcələrinin yenidən nəzərdən keçiriləcəyi və bir sıra məsələləri ehtiva edən yeni alyans qura bilərik. Üçümüz bir araya gəldikdə mümkünsüz nəsə ola bilməz. Düşünürəm ki, Amerika Birləşmiş Ştatları və Avropa barədə unudacağımız və özümüzə diqqət cəmləyə biləcəyimiz çox sayda imkanlarımız mövcuddur. Sizinlə davam edəcəyik, cənab Sədr. Sinan bəy, eşidirsiniz məni, yəqin. Evet, duyuyorum sizi. Sinan bəy, bəs siz bir strateji araşdırmacı olaraq necə qiymətləndirirsiniz bu üçtərəfli münasibətlərin perspektivlərini? Çünki cənab Sərdar Ayaz Sadiqə də bu sualı verdim, bu sorunu sordum ki, biz artıq bölgədə yeni bir beynəlxalq platformanın, yəni üçtərəfli Pakistan-Azərbaycan-Türkiyə platformasının artıq yarandığını söyləyə bilərikmi? Çünki bu istiqamətdə, yəni qəbul olunan sənəddə biz faktiki olaraq müttəfiqlik münasibətlərinin ehtiva olunduğu bir sənədlə, belə deyək ki, qarşılaşmışıq. Yəni, bir-bir hər bəndə oxuduqca görürsən ki, bu ölkələr demək olar ki, xarici siyasətlərini çox belə ciddi şəkildə yaxınlaşdırmaq, daha da bir-birinə uyğunlaşdırmaq xətti götürüblər. Siz necə hesab edirsiniz? Siz çok doğru bir şekilde program başlarken dediniz ki uluslararası ilişkiler literatüründe kardeş ülke tabiri çok fazla kullanılmaz, yoktur. Ender ülkeler için bu kullanılır. Mesela Türkiye ile Azerbaycan arasında. Şimdi buna Pakistan'ın da dahil olduğunu görüyoruz. Aslında dış politikada üçlü ittifaklar da çok fazla kullanılan bir stratejik metot değil. Son dönemlerde Türkiye, Azerbaycan, Gürcistan, Türkiye, Azerbaycan, Ukrayna, Türkiye,
Azerbaycan, Rusya gibi üçlü görüşmeler zincirinin bir dahaki ayağının da Türkiye, Azerbaycan, Pakistan olduğunu görüyoruz. Ancak Türkiye, Azerbaycan, Pakistan ittifakı bu her üç diğer saydıklarımdan da çok daha yakın nitelikte. Çünkü Pakistan istisnasız bir şekilde Azerbaycan'ı destekliyor. Hocalı soykırımı konusunda destekledi. İkinci Karabağ Muharebesi zamanında destekledi. Türkiye ile Pakistan ilişkileri zaten üst düzeydeydi. Sinan bəy, bir məqamını da yəqin unutmuşsunuz ki, Pakistan bu günə qədər Ermənistanı bir dövlət olaraq tanımayıb. Bu da çox önəmli faktordur, mütləq qeyd olunmalıdır. Cənab Sədr də bu haqda danışdı incə. Bəli, buyurun. Evet. Cenab Sedr çok güzel Türkiye-Pakistan ilişkileriyle ilgili detaylar verdi ve Azerbaycan ilişkileriyle ilgili. Hakikaten de Türkiye-Pakistan ilişkileri de çok tarihi bir ilişkiler. Biz Türkiye'de Pakistan'ı bir kardeş gibi görüyoruz. Aynı etnik kökene sahip olmasak da aynı dinden geliyoruz ve kardeşlik bağlarımızı biz tesis ettiğimizi düşünüyoruz. Aynı şekilde Azerbaycan'a da Pakistan öyle bakıyor. Azerbaycan da Pakistan öyle bakıyor. Tesadüfü değil ki Dağlık Karabağ ve etrafındaki bölgeler işgalden kurtarılınca Azerbaycan halkı zafer coşkusuyla sokaklara indiğinde ellerinde tabii ki Azerbaycan bayrağı vardı, doğal olarak Türk bayrağı vardı ve bir de Pakistan bayrağı vardı. Zaten Sinan bəy, burada sözünüzü kəsmək istəyirəm. Məhz bu cümlənizi istərdim ki, cənab sədrə tərcümə edeyim. Mr. President, your colleague from Turkey, he say, and during the celebration of our Sizin Türkiyədən olan həmkarınız deyir ki, Ermənistanın təcavüzü üzərində qazandığımız qələbəni qeyd etdiyimiz günlərdə Azərbaycan insanları əllərində 3 bayraq tutmuşdular. Azərbaycan, Türkiyə və Pakistan bayraqları. Maybe you can add some words to this. Bununla bağlı əlavə etmək istədiyiniz hər hansısa məqamları varmı? Fikirlərinizi bilmək maraqlı olardı. Yes, that was very heartening to see all the three flags. Üç bayrağı bir arada görmək ürək açan idi. Bu əsl qardaşlıq əhval-ruhiyyəsi idi. İcazə verin sizə kiçik bir əhvalat danışım. The day the Turkish parliament was attacked by the rebels in the army, Türkiyə parlamenti üzərinə ordudakı üsyançılar tərəfindən hücum baş verən günü gecə mən qardaşımla, spikerlə danışdım. Türkiyədə nə baş verdiyini bilmək üçün bütün gecəni oyaq qaldım. Onunla gecə danışdım. Səhv etmirəmsə gecə saat 2 və ya 3 olardı. Onunla danışanda dedim ki, mən Pakistan Milli Assambleyasının spikeri olduğum müddətdə istər hökumət, istər müxalifətdən olan üzvlərimiz hər vəziyyətdə Türkiyəli qardaşlarımızın yanında olacaq. Then, before the parliament session in the morning, I again spoke to him to find out. Ardınca parlamentin sessiyasından əvvəl səhər mən yenidən qardaşlarımın vəziyyətinin necə olması, onların sağ-salamat olub-olmadıqlarını, itki olub-olmadığını bilmək üçün onunla danışdım. But this is the commitment we have. I could have done that in the morning. I could have done it 2 days after that also. Təəssüf ki, həyatını itirən insanlar oldu. Lakin bu bizim öhdəliyimizdir. Mən bunu etmək üçün səhərə də gözləyə bilərdim. 2 gün sonra da edə bilərdim. Lakin Prezident Ərdoğan və spiker hər zaman deyirlər ki, bu arada bir haşiyə çıxım, hər dəfə mən Prezidentlə görüşəndə deyirdi. Mən onunla 3 və ya 4 dəfə görüşmüşəm. Biz sizin bizə zəng etməyinizi heç vaxt unuda bilmərik, deyirdilər. Eləcə də əvvəlki spiker, cənab Qəhrəman hər dəfə bu dəstəyi təkrar edirdi. Həmçinin yeni spiker də. Beləliklə bu elə bir bağdır ki, bizim icazələrə, diplomatik kanallara ehtiyacımız yoxdur. Bu qarşılıqlı hörmətdir və bu qarşılıqlı münasibət zaman getdikcə Azərbaycanla daha da inkişaf edir, güclənir. Bizim hər üçümüz biliklərimizi, resurslarımızı bir araya gətirsək, daha çox işlər görülə bilər. Sinan bəy, davam edin fikirlərinizi. Çox gözəl əlavələr oldu. Azərbaycan, Pakistan, Türkiyə əlaqələri ilə əlaqədar. Buyurun, sözü davam edin. Sözünüz yarısı qalmışdı, bəli. Şimdi Avrupa Birliği'ne bakıyoruz. Birbiriyle tarihsel olarak savaşmış ülkelerin bir alyans içerisinde olduğunu görüyoruz. Fransa ile İngiltere, Almanya, bunlar birbirleriyle yıllarca savaşmış ülkeler. Farklı etnik kökenden geliyorlar, farklı inançlara sahip bazıları.
Ama biz burada mesela Türkiye, Azerbaycan ve Pakistan neredeyse ortak tarihi kültürümüz, ortak geçmişimize dair ciddi zenginlikler olan, ortak zenginlikler olan üç topluluk bir araya, üç devlet bir araya geldiyse bu büyük bir sinerji oluşturacak. Bundan sonra bölgede bir ülke eğer başka bir ülkeyle ilgili bir problem yaratacağı zaman karşısında bir ülke değil, 3 ülkenin olacağını düşünecek. Bu bölgede büyük bir sinerji demektir. Bakınız, Pakistan İslam coğrafyası içerisinde nükleer güce sahip bir ülke. Bir ülke eğer nükleer güç elde ediyorsa onun büyük bir teknolojik altyapısı var demektir. Türkiye son dönemlerde savunma, silah sanayinde çok ileri gitmiş bir ülke. Azerbaycan hakeza artık silah üretimine başlayan, İHA üretimine başlayan, savunma sanayisini kuran bir ülke. Bu üç ülkenin bu tür sermayesini, entelektüel birikimini bir araya getirdiğinde ortaya müthiş bir sinerji çıkacaktır. Ben bunu sadece böyle karşılıklı bir diplomatik ilişkiler zinciri olarak düşünmüyorum. Üç ülkenin topyekün milli güç unsurlarını bir araya getirerek ortaya muazzam bir stratejik gelecek koyacaklarını düşünüyorum. Türkiye, Azerbaycan ve Pakistan ilişkilerinin ben bölgede istikrara, refaha, barışa ve her üç ülkenin halkına da çok büyük bir gelecek vaat ettiğini görüyorum. Ulu Önder Haydar Aliyev Türkiye ile Azerbaycan ilişkilerini tanımlarken tek millet, iki devlet demişti. Belki de Türkiye, Azerbaycan ve Pakistan ilişkileri içinde üç kardeş, üç devlet tanımlamasını kullanabiliriz. Çünkü hakikaten de bizim bugün ortaya sergilediğimiz üç ülke olarak sergilediğimiz tavır diplomatik ilişkilerin ötesinde üç tane kardeş ülkenin ancak ortaya koyacağı tavırla tarif edilebilir. Sinan bəy, burada sənəd yenə də əlimin altındadır. Bax, mən burada çox önəmli məqamları görürəm. Yəni, həqiqətən bir əhatəli, Türkiyə türkçəsində desək, kapsamlı bir evraq qarşımızdadır. Burada beynəlxalq münasibətlərə dair regional, beynəlxalq proseslərə aid çox dəyərli, mühüm müddəalar var. O cümlədən istər Cammu Kəşmir məsələsində, istərsə də Kipr və Egey Şərqi Aralıq dənizi məsələlərində, həmçinin son qoyulmuş münaqişəyə, yəni Ermənistan-Azərbaycan münaqişəsinə dair Azərbaycana bir mənalı şəkildə dəstəyin ifadə olunduğu müddəalar və s. öz əksini tapıb. Yəni, bu nöqteyi nəzərdən də artıq dünya və dünyadakı güc mərkəzləri, müxtəlif maraqları, yəni orta maraqları birləşdirən təşkilatların özü də açıq-aydın görürlər ki, bu ölkələrin xarici siyasət kurslarında çox ciddi şəkildə yaxınlaşma müzakirə olunub və necə düşünürsünüz? Gələcək xarici münasibətlərdə, müxtəlif platformalarda bu amili nəzərə alacaqlarmı beynəlxalq güclər sizə görə? Şimdi kesinlikle biraz önce tam da bunu ifade etmeye çalışıyordum. Şimdi bakınız, Türkiye Cumhuriyeti Sayın Cumhurbaşkanımız Recep Tayyip Erdoğan Pakistan parlamentosunda geçen sene muhteşem bir konuşma yaptı. Şiirlerle süslediği konuşmasında hiçbir tereddüte yer bırakmayacak şekilde Türkiye'nin Pakistan'ın yanında olduğunu, Keşmir konusunda Pakistan'a tam destek verdiğini söylerken düşünmedi ki acaba Hindistan ne düşünür, acaba öteki ne düşünür? Pakistan, Türkiye'nin Kuzey Kıbrıs Türk Cumhuriyeti'ne, Ege Denizi'ne destek verirken hiçbir başka ülkeler ne düşünür, Yunanistan ne der diye düşünmedi. Hakeza Azerbaycan'a, Dağlık Karabağ, Hocalı'ya destek verirken Ermenistan ne düşünür diye hiç tereddüt etmedi. Hakeza Azerbaycan, Türkiye'ye tam destek verdi, Pakistan'a tam destek verdi. Bununla artık uluslararası alanda herkes hesaplaşmak zorundadır. Artık Keşmir meselesi ortaya geldiğinde ülkeler bilecek ki Azerbaycan'ın da meselesidir bu, Türkiye'nin de meselesidir. Dağlık Karabağ meselesi artık kapandı konu ama birileri gündeme getirmek isterse bilecekler ki bunun arkasında hem de Türkiye var hem de Pakistan var. Dolayısıyla evet, Pakistan'ın gücü Türkiye'nin ve Azerbaycan'ın. Azerbaycan'ın gücü Türkiye ve Pakistan'ın. Türkiye'nin gücü Azerbaycan ve Pakistan'ın gücüdür. Bu da uluslararası alanda diğer aktörlerin artık bizim de bu şekilde hesaplaşmak zorunda kalacaklarını gösteriyor. Bəli. Mr. President, Mr. Oğan Cənab sədr, Cənab Oğan deyir ki, Pakistanın gücü Türkiyənin və Azərbaycanın gücüdür. Onunla razısınızmı?
Do you agree with him? Undoubtedly, because whenever there has been an Şübhəsiz. issue of Çünki işğal edilmiş Kəşmir, soyqırıma məruz qalmış müsəlmanlar məsələsində Türkiyə heç vaxt özünü geri çəkməyib. Çox aydın şəkildə dəstəyini ifadə edib. Beləliklə tələb olunduğu təqdirdə Türkiyədən belə dəstək ala bilməyimizin mənası bizim üçün çox böyükdür. Türkiyə və bəzi ölkələr arasında müharibə olsa, Pakistanlı insanlar ora gedib vuruşa bilərlər. Bu, emosiyaların təzahürüdür. Mr. President, yeah. Sonuncu sualım olacaq. Üç ölkənin xarici işlər nazirləri tərəfindən əməkdaşlıqla bağlı qəbul edilən bu üç tərəfli sənəddə çox vacib cümləni görürük. Sənəddə ərazi bütövlüyünün bərpası və işğaldan azad edilmiş ərazilərin yenidən qurulması ilə bağlı Azərbaycan hökuməti və xalqı ilə həmrəylik ifadə edilir. Bununla bağlı sizin fikrinizi bilmək istərdim. Pakistan will participate, of course, we are sure and I am absolutely convinced. Tamamilə əminəm ki, Pakistan Azərbaycanın işğaldan azad edilmiş bölgələrinin bərpasında iştirak edəcək. Bununla bağlı perspektivlər nələrdir? Ötən həftə sizin səfir cənab Əlizadə ilə görüşərək qələbə ilə bağlı təbrik etmək, habelə qadınlar, yaşlılar, uşaqlar da daxil olmaqla bu müharibədə həyatını itirən insanlarla bağlı başsağlığı vermək imkanım oldu. Həmin görüşdə o sözü gedən ərazilərin bərpası ilə bağlı potensial imkanlarının olmasını qeyd etdi. Pakistan bu prosesin tərkib hissəsi olmaq istəyər. Tələb olunduğu zaman sadəcə bizə məlumat verin və biz gələcəyik. Bununla yanaşı, Covid bitdikdən sonra Ramazandan öncə çalışacağam ki, Azərbaycanın qələbəsini qeyd etmək üçün ölkənizə gəlim. Çox istərdim ki, bunu edim. Mütləq gələcəm. Uzun müddətdir davam edən problemin həlli ilə bağlı orada xoşbəxtlik atmosferi var. Covid problemi həll olunduqdan sonra mütləq şəkildə Azərbaycana gedəcəm. Azərbaycanda sizi görməkdən məmnun olardıq. Cənab sədr, sizi gözləyəcəyik. Proqramımızda iştirak etdiyiniz üçün təşəkkür edirəm. Görüşənədək. Mən təşəkkür edirəm. Sinan bəy, sizə də təşəkkür etmək istəyirəm. Proqramımızda iştirak etdiniz, iştirakınıza görə çox sağ olun. Beləliklə, əziz tamaşaçılar, bugünkü hədəfdə biz Pakistan, Azərbaycan, Türkiyə üçtərəfli əlaqələrini, perspektivləri çox geniş şəkildə qonaqlarımızın iştirakı ilə müzakirə etdik. Mən qonaqlarımızı bir daha sizə xatırladıb proqramımızı yekunlaşdırmaq istəyirəm. Sərdar Ayaz Sadiq, Pakistan Parlamentinin sabiq sədri və Türkiyə Strateji Araşdırmalar Mərkəzinin rəhbəri Sinan Oğan, o eyni zamanda 24-cü dönəm Türkiyə Parlamentinin deputatıdır. Beləliklə, proqramımızın qonaqları oldular. Beləliklə, əziz tamaşaçılar, Hədəf Analitik İnformasiya proqramına baxdınız. Sağ olun, gəlin görüşlərə dək.